Bakıda Şadlıq Sarayının qarşısında ata və oğul bıçaqlanıb. Hadisə Sabunçu rayonu Pirşağı qəsəbəsində yerləşən Şadlıq evlərindən birinin qarşısında qeydə alınıb. Qəsəbə sakini Həsən Nəsibov və oğlu Sərxan Nəsibov Şadlıq evinin qarşısında naməlum şəxslərlə mübahisə ediblər. Bu zaman ata oğlun hər ikisi bıçaqlanıb. Yaralılar 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Onların həyatı xilas edilib. Hazırda vəziyyətləri orta ağır qiymətləndirilir. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır.